Tanınmış blogger Aynişan Quliyeva Dubai'ye seyahate yollanıb. O seyahatinden video ve fotoları Instagram hesabında izleyicileriyle bölüşüb. Biz de bir araya getirip sizlere təqdim edirik. Bu səliqəli saçımın yəqin son soyrumdur. Hə, xeyli. Yes. Dünən, dünən Mustang'a ilk defa bilmemişim. Deyir ki, ben üstünü açayım, deyirəm, aç. Sonra biraz keçindən sonra başladı saçım dolaşmağı. Ben de keçə bəzləyim, çıxmışım. Sonra şey oldu, hə, sonra üşüməyə başladım. Mən xeyliyə görə demirəm ki, yani bağlıyım da. Xeyli dakazı da mənə görə demirmiş ki, bağlı. Nəsə, nəticə itibarında ikimiz de donduq dünən. Heç nə, yəni, gireyim de nə olacaq?